Amerika'da biri sinemaya gəlməyə nə qədər pul xərcləyir, gəlin ona baxaq. Qaqa, günəş dağ, axşam deyil. Bura bizim sinemamızdır, sinemak. İçəriyə silahla girmək olmaz. Ayda, bu kalaşınkini ara soxun hemen. İçəri belədir, buradan popcorn zadarsız. Boşda popcorn 7 dolar elədir. İçəri girdik, belə yuxarıda göstərir. Gəlin, içərin göründə həqiqətən şok olasınız. İçəri üçün çox əladır. Qiyməti ucuz olsun deyə bunları evdən gətirmişəm. Burada bir dənə pizzamız var. Oturacağı göstərim sizə. Baxın, burada belə qabağa inəmişsiniz, ayağı uzada bilirsiniz. İstiliyi buradan düzəldə bilirsiniz. Bu da belə oturacaqlardır. Hamısı belədir. Kinodan çıxdım, gəlin indi sizə qiymətləri deyim. Toplamda 30 dollar pul çıxdı. Hansı ki, Azərbaycanlılar üçün ən yaxşı müqayisə saatlə hesablamaqdır. Bir saat işləyərək, hərə bir saat işləyəcək və kinoya gəlib rahat baxa biləcək. Kino zor idi bu arada, gəlin baxın.